ATV Türkiyədən xəbər verir və bir neçə gün öncə, yəni təxminən 25 noyabr tarixində məlumat vermişdik ki, İslam Əməkdaşlıq Təşkilatının 35-ci iclası İstanbulda öz işinə başlayıb. Qeyd edim ki, 25-26 noyabr tarixlərində İslam Əməkdaşlıq Təşkilatına üzv olan ölkələrin nümayəndə heyətlərinin texniki heyətləri bir araya gəldi və bugündən etibarən sabaha qədər müzakirə ediləcək əsas mövzuları bir daha gözdən keçirdilər və bugün təxminən Türkiyə vaxtı ilə saat 11 radələrində Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan 35-ci toplantının açılışını həyata keçirdi və qeyd edim ki, Rəcəb Tayyib Ərdoğanla birlikdə Türkiyənin vitse-prezidenti Fuad Oktay da burada çıxış eləyənlər sırasında idi və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan çıxışına Albaniyada baş verən zəlzələ ilə başladı və bildirdi ki, 26 ölü var, yüzlərlə insan yaralıdır və Rəcəb Tayyib Ərdoğan İslam Əməkdaşlıq Təşkilatına üzv olan dövlətləri məhz Albaniyaya yardım etməyə çağırdı. Onda qeyd edim ki, bu toplantıda, yəni 35-ci iclasda bir çox məsələlər müzakirə ediləcək və bu müzakirələr zamanı ümumilikdə deməli ticarət və gömrük əməkdaşlığı və qida sahəsində, kənd təsərrüfatında da əməkdaşlıq məsələləri müzakirə ediləcək. Onda vurğulayım ki, Azərbaycan nümayəndə heyəti də var bu 35-ci toplantıda və nümayəndə heyətinə İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov başçılıq eləyir. Onu da vurğulayım ki, İslam Əməkdaşlıq Təşkilatı baş katibliyində ticarət və investisiyalar şöbəsinin müdürü Nahı Cabbarov vermişdi və bildirmişdi ki, İqtisadi və Ticarət Məsələləri üzrə Daimi Komitəsinin 35-ci iclasında Azərbaycanda İslam Əməkdaşlığı Əmək Mərkəzinin yaradılması məsələsi də müzakirə ediləcək. Onda vurğulayım ki, gün ərzində İslam Əməkdaşlıq Təşkilatının üzv dövlətlərin nümayəndələri arasında müzakirələr gedəcək və artıq illərdir ki, bir ortaq nöqtə tapılmayan məsələlərin yenidən çözüm yollarını, yenidən həll yollarını baxılacaq və gözdən keçiriləcək. Onu da qeyd edim ki, bugün günün sonuna dək bir neçə müzakirələr var və bu müzakirələrdə təbii ki, Azərbaycanlı nümayəndə heyəti də olacaq və onlar da öz sözlərini deyəcəklər ki, irəliləyən saatlarda biz elə Azərbaycan nümayəndə heyətinin başçısı, yəni rəhbəri İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədovla da müsahibə edib ümumilikdə bu toplantıda Azərbaycanın nələri müzakirəyə çıxaracağı ilə bağlı sualımıza cavab almağa çalışacaq. Real TV izləmək də davam edir.